Qidalanma üçün, sağlamlıq üçün, əgər hər hansı bir çəki vermək və yaxud da çəki almaq kimi bir fikri yoxdursa, hər hansı bir xəstəlikdən müalicə almırsa, onun müəyyən bir müddətdə pəhriz saxlaması tövsiyə olunmur. Hər bir insan qəbul edəcəyi qida vərdişini ömür boyu davam etdirə biləcəyi və günlük işinə görə, həyat rejiminə görə, əli çatacağı qidalara görə təyin etməlidir. Çünki müəyyən bir vaxtda saxlanılan pəhriz bir müddətdən sonra insan orqanizmində yorulmağa səbəb olur və bu pəhrizi birdən-birə dayandırdıqda artıq pəhrizi hansı səbəbdən saxlayırdısa, onun əksinə orqanizmdə müəyyən proseslər gedir. Ona görə yaxşı olar ki, payız aylarında da qəbul edəcəyimiz qidalarda karbohidrat miqdarına diqqət edək. Artıq qəbul olunan karbohidratlar orqanizmdə piylənməyə, artıq çəkiyə gətirib çıxardır. Gün ərzində hər insan fiziki aktivliyinə görə və işinə görə qəbul edəcəyi karbohidrat miqdarı da fərqli olmalıdır. Eləcə də mütləq şəkildə qidalarımızda karbohidratlar, proteinlər, yağlar bir-birini balanslı şəkildə əvəz etməlidir və bunun yanında da vitamin, mineral dəyəri olan meyvə tərəvəzləri də düzgün şəkildə qəbul etməliyik. Və yaxşı olar ki, payız mövsümündə mövsümü xəstəliklərdən can qurtarmaq üçün müəyyən bitki çayları və eləcə də ənənəvi istifadə etdiyimiz qara çaylar var ki, bunlara əlavə nanə və yaxud da cökə yarpaqlarından istifadə edəcək. Eləcə də biz istifadə etdiyimiz mixək, hil və bu şəkildə ədviyyatlardan istifadə edərək həm vitamin minerallarımızı zənginləşdirəcəyik, həm də immun sistemimizin güclənməsinə səbəb olacaq. Və mütləq şəkildə biz immun sistemimizi payız ayında gücləndirərkən, eləcə də saxladığımız pəhrizə diqqət edərkən gün ərzində qəbul etdiyimiz qidaların müxtəlif çeşidliyinə diqqət etməliyik. Çünki hər hansı keyfiyyətli, sağlam bir qidanı belə dalbadal hər gün qəbul etdikdə artıq onun orqanizmə verəcəyi fayda da azalır ki, ona görə müxtəlif şəkilliyi təmin etməliyik.